Bir dakika söz diyelim. Başka xahiş edelim sənə. Bir dakika kişi sen bir dakika diyelim. Gedim et. Kulak asla. Bir dakika. Mənim fikrimə getmək olmaz. Baxın. Bax. Leyla xanım xaricdə yaşayanda Leyla xanım xaricdə yaşayanda biz Leyla xanım xaricdə yaşayanda təzə gəlibdi, yeni gəlibdi. Biz Pünhanla hər gün bir yerdə oturub çörək kəsmişik. Mən o damlıram, o da ona küsüb. Mən sənə yaraşan kimi biz hər gün oturduğumuz bir insan. Yaxşı, sevə bilərsən. İncimisən, qayıdıb deyirsən ki, hörmət belə gəldi. Adam öləndə üstünə 15 ədəb. O mahnısına görə deyirəm. O deyir, mənim mahnımı oxuyandı. Sən heç bilmədin kimi. Lazım deyil. Mən bir sənə üçün deyirəm. Sən niyə qalmaq alırsan? Sən getsin ara tutun. Mən sənlə ədabətim yoxdur. Sənlə yenə də mənə. Məni, sən, Pünhan, sən çox ədəb olmasın. Mən səni bu gün bir dəqiqə. Heç kəs mənə deyə bilməz ki, Pünhan mənə deyilir. Mən nə paxıl deyirəm, nə xain deyirəm. Sən yaşlı da mənlə bağlısın. Mənə qulaq as. Sən bugün toyum hər zamanki kimi danışığını bilmirsən. Bilirəm o aynada ki, qardaş, deyirəm, aynısa, deyirəm onu, o insan yaxşı oxuyub, xoşuna gəlməyib, deyirəm, niyə elə deyirsən ki? Kim? Sən deyirəm, niyə elə deyirsən ki? Sən onu, sən nə vəziyyətlə deyirəm? Pis oxumaya bax o. Mən onu nəsə oxumağını... Bəs niyə mənlə sən o nədabətə baxsan? Sənin danışmağın düz deyil axı. Sən mənlə də çörək kəsirsən. Fikir bildin sən mənə o inci, uman yerdən. Görmədiyirsən, uman yerdən küsəlir. Mehriban gəlib burada... Bunlara bir-birimizlə burada danışaq. Sənlə danışan yoxdur. Heç mən qadınam, sən kimi öz mühayasını da qoymam. Danışmayalım, çıxmayalım mənimlə. Gör nə deyirəm. Belə hamı gəlir düşür üstümə ki, Pünhan mı dedi? Pünhan bir düşmür, ağzından çıxar. Mən deyirəm ki, onu yaxşı oxuyayım. Nədir o qızın adı? Leyla. Leyla yaxşı oxuyur. Pünhan. Xoşun gəlmir deyən ki, Pünhan. Danışmıram sənə. Mən işdirsən. Sənlə ağırsan, ilə olsun. Yoxsa sənlə danışmadım ki, sən atmışam hər yerdə bloka. Ha, atdənə sənə inirəm ki, mən. Sənlə yüzü gələ, mənə lazımdır. Sən kim apşıyım? Həbə danışma, rəsmi böyük hesab edərsən. Söhbətin varsa... Söldə mənə söhbət eləyəm. Gəlib burda. Heç mən danışmaq üçün də deyilir. Var. Mənim şəxsiyyətimdə tanıyırlar. Mənim nətər olduğumu da tanıyırlar. Qardaş, oxumaqdan, sənətdən denən mən də oxuyayım. Mən gəlməmişəm bura kimləsə dalaşmağa. Mən səni işləfə edirəm ki,